yay aylarının ən ləzzətli salatı olan vişnə salatı hazırlayırıq. Bu reseplə hazırlasanız, inanın ki, hər gün hazırlayacaqsınız. 3 ədəd pomidoru, 3 ədəd qırmızı soğanı, 1 dəstə reyhanı doğrayırıq. Tərəvəzləri nə qədər nazik doğrasaq, görünüşü bir o qədər gözəl olacaq. Daha çox hazırlamaq üçün tərəvəzlərin miqdarını artıra bilərsiniz. 2 diş sarımsağı xırda əzib üzərinə əlavə edirik. 1 ovuc vişnəni isə tumundan ayırıb üzərinə əlavə edirik. 1 çay qaşığı duz nar şərabında üzərinə əlavə edib qarışdırırıq. Bu qədər asan və dadlı salat alanda, sonda zövqə görə üzərinə qoz ləpəsi də səpə bilərsiniz. Videonu bəyəndinizsə, kanalıma dəstək olmağı, abunə olmağı unutmayın. Hələlik!